bir saatdir gözləyirik. Nəyi? Əlbəttə ki, Subway. Dostlar, ilk öncə Subway-dəki sıraya baxın. Və bir də onu da qeyd eləmək istəyirəm ki, inqridiyentlərin keyfiyyətini də görməlisiniz mütləq. Və ilk gözümə dəyən kiçik bir problemi deyim sizə, Coca-Cola'nın butulkada verilməsi idi. Kaş ki bunu plastik stəkanlarda verilsəydi, digər fast food məkanlardakı kimi. Personalın güləriz olması məni yenə də sevindirdi. Yanında dostum riyaziyyat müəllimi Tağı müəllimdir. İndi bunun dadına baxacağıq. Onda Club Subway-dir. Məndəki də İtalyan BMT-dir. Sözün düzü gözləməyə dəydi məncə. Çox dadlıdır. Dadlıdır. Əsasən də barbekü sosunun verdiyi təyam tamamilə ayrıdır. Hiss olunur ki, içindəki inqridiyentlər çox svejidir, çox dadlıdır, çox bəyəndim. Tağı səncə buna neçə bal verməliyik? Məncə ondan 8 verməyimiz daha doğru olar. Tam razıyam. Mən artıq dözə bilmirəm. Bu arada Tağı müəllimlə mənim kanalıma abunə olun. Gələcəkdə çoxlu belə videolarımız olacaq. Abunə olmağı unutmayın. Və özlərinə xas bir freeləri var. Gözünüzü biraz soyuyub. Onlar bir dənəsinə mən dadına baxın.